Keçən ildə artıq mətbuatı da bəyan etmişdik ki, real hərəkatı seçkilərdən sonra partiyalaşmaya start verəcək. Və biz partiyamızı beynimizdə, ürəyimizdə, proqramımızda olan Azərbaycan modelinə uyğun quracaq. Bu, həm Azərbaycanın ərazi bölgüsünə aiddir. Çünki mən bəzi məsələləri ilə elan edəndə suallar meydana çıxacaq. Həm də Azərbaycanın siyasi sisteminə aiddir. Yəni, biz parlament tipli bir partiya quracaq. Parlament Respublikasına keçid uğrunda mübarizə aparan bir siyasi təşkilat kimi parlament tipli bir partiya quracaq. Partiyamızın yerli təşkilatları dairələrə uyğun formalaşdırılacaq. Yəni, Azərbaycanda bildiyiniz kimi, hələlik, indiki qanun vericiliyə görə 125 dairə var. Partiyanın yerli təşkilatları kənd, nə bilim, qəsəbə, şəhər tipli olmayacaq, o dairələr üzrə formalaşacaq və sırf seçkilərə hesablanmış bir struktur olacaq. Sonradan o dairələrdə formalaşan, bizim dairələrdə formalaşan yerli partiya strukturlarımız regionlarda el məclislərində birləşəcək. Bu el nədir, el məclisi nədir? Bu haqqında proqramımız açıqlananda sizə daha ətraflı məlumat verəcək. Qısa olaraq onu deyim ki, Azərbaycanın indiki ərazi, inzibati ərazi bölgüsünü biz bəyənmirik. Biz bunu 84-cü səfərdə rayon, kiçik rayonlara bölünmüş bir Azərbaycan xəritəsini təsəvvür etmirik. Biz yerli özünü idarə etməni gücləndirmək üçün, Avropa yerli özünü idarə etmə standartlarına keçid üçün yerli özünü idarə etməyə daha çox səlahiyyət veriləcək bir modelə üstünlük veririk. Bu model də 20-21 o inzibati ərazi bölgüsünə aid olaraq aid olacaq və onun müzakirəsi gedir. İndi ya 20 ya 21 ellərdən ibarət bir Azərbaycan təsəvvür edirik. Və bu ellərin özünün el məclisləri olacaq. O el məclislərinə, yəni bizim realın el məclisləri olacaq. Bu realın el məclisləri də dairələrdən ibarət olan həmin el ərazisində yerləşən və fəaliyyət göstərən dairə təşkilatlarımız həmin el məclislərində təmsil olunacaq. Dediyim kimi, biz partiyanı, ölkəni necə təsəvvür edirik, elə qururuz deyin. Partiya modelimizi də ona uyğun quracaq, parlament republikasına uyğun quracaq. Yəni, partiyanın ali orqanı qurultay olacaq, təbii ki. Və qurultaydan, həm regionlardan, o ellərdən gələn 20 nəfərdən başqa, qurultay 40 nəfərdən də ibarət, yəni cəmi 60 nəfərdən ibarət partiyanın məclisi seçiləcək. Təsəvvür edin ki, bu qurultay xalqın timsalıdır. Xalq öz parlamentini seçəcək, yəni bizim məclisimizi seçəcək və o məclisdən hökumət çıxacaq, yəni idarə heyəti çıxacaq. Proqram, bəli, ideoloji sənəddir, burada şübhəsiz. Bu proqram nə qədər ki, partiya qurulmaqda olacaq, müzakirədə davam olacaq. Çünki yekun sənəd kimi artıq partiyanın proqramı kimi qəbul olunacaq və digər təsis sənədləri ilə birlikdə qeydiyyat üçün müraciət olunacaq. Amma aşağı-yuxarı bütün mahiyyətli sənəd hazır sayılır, üzərində redaktə işləri gedir. Ondan sonra biz ümid edirik ki, imkanımız çatacaq onu Rus və İngiliz dillərinə tərcümə edək. Biz proqramda ölkəmizi hara aparmaq istədiyimiz haqqında, çox qısa biz bu cür ifadə edin proqram sənədində, hara aparmaq istədiyimiz haqqında düşüncələrimizi, mövqeyimizi, ortaq mövqeyimizi ifadə eləmişik. Onu da deyim ki, asan iş deyil bu. Çünki aydındır ki, hərənin öz peşə yönümlü bilikləri var, üstəlik dünya görüşündən məhdudlaşan bilikləri var. Ona görə bu kollektiv bir müəlliflik sənədidir. Burada əlbəttə ki, ixtisasa uyğun hərə öz bölümünü işləyib, ixtisasçılar ixtisas bölümünü işləyib, təbii ki, təhlükəsizlik, xarici siyasət, hüquqşünaslarımız hərə öz özünə aid bölümü daha çox üzərində işləyib. Ancaq bu iş də o demək deyil ki, yəni bu bir elmi sənət deyil ki, burada müəlliflik hüququ olsun kimisə adına. Bu bir kollektiv sənətdir, çox uzun sürən müzakirələrin nəticəsidir. Çox kəskin mübahisələrin nəticəsidir, onu da sizə deyim. İçində kompromis bir sənətdir, yəni təbii ki, hərənin özünə qalsaydı, yəni ki, biraz başqa cür bir sənət alınardı. Amma bu, həqiqətən kompromis bir sənətdir, kollektiv bir iradənin məhsuludur. Azərbaycanın gələcəyini parlament respublikası kimi görürük. Əlbəttə, keçid dövrü üçün
bizim için programda ayrıca nezarda tutulan bir sened olacak. Keçid dövrü kanunu. Orada ayrıca bir meseleler mühendir olacak. Ama keçid dövrü için, yani bu da keçid dövrü deyende çok nisya ve gayri müeyyen bir müddet değil. İlk 5 illikte hazır ki sistemden istifade olunacak. Prezidentin güclü səlahiyyətlərindən istifade olunacak ki, tezliklə vacib islahatları həyata keçirmək mümkün olsun. Amma indidən də deyirik, seçkilərə gedəndə də bunu təkrarlayacağıq. Biz ilk 5 ilin yekununda parlament respublikasını qrup təhvil verməyi planlayırıq ölkəmiz üçün.